Hazır daxili ipoteka ilə qanuni 4 otaqlı mənzilə sahib olmaq istəyirsinizsə, bu videonu sona qədər izləyin. Dəyərli izləyicilər, mənzilimiz Yasamalda, Park Yasamal layihəsindədir və evin ümumi sahəsi 120 kvadrat metrdir. Bu proyekt ən çox axtarılan proyektdir, çünki bu binada olan ən geniş 4 otaqlıdır və birbaşa göl panoraması var. Bina tam yaşayışlıdır. Sonda şərtlərini deyəcəm, ilk ödənişimiz 95 min manatdır. Bu mənzilə 95 min ilk ödəniş ödəməklə siz sahib ola bilərsiniz. Qonaq otağını göstərirəm. Evdə tamamlama işləri qalıbdır. Təmirimiz tam paket, yəni hazır səviyyədə verilir. Evi alandan 15-20 gün ərzində yekunlaşdırıb tam təhvil verəcəyik alıcıya. Qonaq otağını göstərirəm mən sizə. Ümumi görüntü, tam vitraj pəncərəmiz var və həm gölə, həm həyətə baxır. Proyekt çox gözəldir. Birbaşa sizə göl panoramasını təqdim edirəm. Qarşısında ərazidə bulvar salınır və gələnin axırına üzbüzdən Şərifzadəyə birbaşa yol olacaq. Panoraması həm həyətə, həm şəhərə, həm gölədir. Və mənzilimizin giriş yolu hissəsini göstərəcəm mən sizə. Sona qədər izləyin, dəyərli izləyicilər. Sonda şərtlərin və evin aylığını deyəcəm. Giriş qapısı və buradan tam göstərirəm mən sizə ümumi görüntüsü. Proyektdə qəti itki yoxdur. Hol hissəsinin ümumi görüntüsü, bütün otaqların girişi ayrı-ayrılıqdadır. Burada bizim camaşırxana otağımız var. Və biz başlayaq birinci yataq otağından. Həyətə baxır. Bütün otaqların pəncərəsi tam vitraj pəncərədir. Ən əsası qaz işıq daimidir, isti sistemi, kombili, təmirimiz premiumdur. Binanın 4 hektarlıq həyəti var. İndi balkondan göstərəcəm mən sizə. Yataq otağımız və yataq otağının daxilində hamam sanitar qovşaq mövcuddur. Ümumi görüntü və bizim ikinci yataq otağımız. Buradan da balkona çıxışımız var. Yataq otağının ümumi görüntüsü və balkonunu göstərirəm sizə. Balkon hissəmiz və balkondan birbaşa 4 hektarlıq geniş həyətə panoramamız var. Və mərtəbəsi, mənzilimizin mərtəbəsi 14 mərtəbə binanın 9-cu mərtəbəsindədir. Mərtəbə orta mərtəbədir və ümumi hamam sanitar qovşaq görüntüsü və bizim üçüncü yataq otağımız iki tam vitraj pəncərə ilə birbaşa həyətə baxır. Proyektimizdə qonaq otağı və mətbəx birbaşa gölə baxır, yataq otaqları həyətə baxır. Proyekt gözəldir. İndi sizə mətbəxini göstərəcəm. Mətbəxi sona saxlamışam. Çünki mətbəxdən birbaşa möhtəşəm panoramasını göstərəcəm. Və bizim mətbəx hissəmiz. Proyekt çox gözəldir, itki yoxdur və ən geniş 4 otaqlı proyektidir. Və mətbəxin ümumi görüntüsü. Mətbəxdən də ikinci balkona çıxışımız var. Balkon şüşə ilə bağlanıbdır. Kombi, İmerqazın kombisidir, İtalyan kombiləridir. Bizim təmirimiz, materiallarımız hamısı keyfiyyətlidir. Və birbaşa buradan gölə panoramanı göstərirəm. Ərazinin ümumi görüntüsü, qarşısı tam açıqdır. Gün çıxandan gün batana qədər mənzilə işıq düşür. Dəyərli izləyicilər, mənzilimiz Yasamalda Asan xidmətin arxasında yerləşən Park Yasamal 2 layihəsindədir. 14 mərtəbənin 9-cu mərtəbəsindədir. Qanuni 4 otaqlı mənzildir və ən əsası hazır daxili ipotekadadır. 15-20 gün ərzində tam təmir təhvil verəcək, yəni yekunlaşma işləri qalıb mənzildə, bina tam yaşayışlıdır. Və bu mənzilin ilk ödənişi 95 min manatdır. 10 il ərzində 4130 manat, 20 il ərzində 3300 manat ödəməklə siz bu mənzilə sahib ola bilərsiniz. Qalıq borc isə bankda qalan 299.800 manatdır. Əlavə sualınız olsa zəng eləyin, ətraflı məlumat verək. Bir daha qeyd edirəm, ilk ödənişimiz 95 min manatdır. Əlavə suallar olsa zəng eləyin, ətraflı məlumat verək və mənzili sizə təqdim eləyək. Sağ olun.